Bu mənim oxuduğum məktəb olub, birinci sinif. Bizim vaxtımızdan qalan şeylər yoxsaq. Necə var, qısa qalaq deyəsən. Mən ikisi burada oxumuşam. İkisi burada oxumuşam. Bu bizim idman zalımız idi. Yadımlar indiyə qədər. İndiyə qədər yadımladı. İndiyə qədər yadımladı. Buradan çıxırdan arxa qapıya, nə qədər yadım var. Thank you.
Mənim məktəbimdə gəlmiş soxuş, oğru istər. Mən hər gün bunu internetdən baxıram, Google-dan baxıram, sən burada oturursan olmuş. Hazırım, hazır gəlmişsən. Vay yoxsuzlar. Vay yoxsuzlar. Yaşdaydım, heç qanda da bu uşaq yaşdaydım. Bu uşaq yaşdaydım, bu uşaq yaşdaydım, bu uşaq yaşdaydım. Sizin mənim uşaqlığımı məhfələdə çox keçdiniz. Uşaqlığımı, uşaqlığımı məhfələdə. Bir dəfə uşaq vaxtı, mənim burada birinci sinifdə çəkilim var. Və burada, dayandığım yerdə, birinci sinifi qutardığım yerdə. Və buradan mənə çəkiblər. Buradan mənə çəkiblər. Birinci sinifdə, və burada. Birinci sinifdə, və bu yerdə dayanmışam, çəkiblər. O şəkil də göstərəcəm. Məktəbimizin yarısı cəmatsız. Yarısı cəmatdıram. Girin bakın burada. Bu bizim vaktimizden yalan değil. Çekil zaten götürün. Bizim vaxtımızdan bu. Burada bayram edirdiniz, hə? Mən baxmışdım o videoya. İndi görün, mətəb bayram edirsiniz. Mənə köp edin bunu sındıraq. Mənə köp edin bunu sındıraq. Mənə bir üç köp edin bunu sındıraq. Mən 27 ildir bıraş. Google'dan axtarıb tapır baxıram, ne qardaş? Yo. A qardaş, mən bunu görə bilmərəm burada hoca. Sən burada varsan. Yo, bunu qıraq sonra. Yukarıdan kaldık gülmüşüm. Üçüncü sınıf kokuyor. Üçüncü sınıf kokuyor. Baba bu sınıfta, bu sınıf mı hemşire? Thank you.
Üçüncü sınıfta okuyordum buradan çıkanda. Bunun yarısı tamir edip yarısı kalın. Yarısı tamir edip yarısı kalın. İdman zalımız adımız kalın. Üçüncü sınıfta okuyordum bak. Üçüncü sınıfta okuyordum. İndi de kadar yerlerde. Şu 83 tebersin. 85. O bakana. Kez gitmiştim. Hayatımız mahvoldu. Satan. Kaçkın dedi satan. Köşkün dedi. Afrika'dan. Ha, Allah sana razı olsun. Orada bizim stadyonumuzu da vertolat düşürdü. Evet. Arkadan demir yol geçirdi. İndi kadar yadım bak. Teknik adet yanırdı orada. Biz bu stadyonda futbol oynuyorduk. Allah sizi varlasın. Siz sağ olun. Allah ha, prezidentimiz saklasın. Allah sizi saklasın. Allah milletimizi korusun. Of.